Xırdalan şəhərində yollar abadlaşdırılır, magistral yollar asfaltlanır, piyada səkiləri qoyulur, planlı şəkildə avtomobil yolları genişləndirilir. Hazırda Mehdi Hüseynzadə küçəsində rayonun daxili imkanları hesabına asfaltlanma işləri yüksək sürətlə həyata keçirilir. Xırdalan şəhərində avtomobil yollarının təmirinə başlanılıb. Hal-hazırda durduğumuz Mehdi Hüseynzadə küçəsində yolların demək olar ki 70% asfaltlanıb. İşlərin bir həftə ərzində yekunlaşdırılması nəzərdə tutulub. Mehdi Hüseynzadə küçəsi rayonun daxili imkanları hesablanır və ona paralel olaraq Qəşəm Aslanov küçəsində genişləndirilmə işləri aparılmışdır. O rayonun daxili imkanları hesablanır, orada da asfaltlama işləri aparılacaqdır yaxın günlərdə. Eni 15 metr, uzunluğu 1200 metr olan yola asfaltın vurulmasına çox sahli texnika və canlı qüvvə cəlb olunub. Xüsusilə vurğulayaq ki, Prezident İlham Əliyevin sərəncamı ilə Xırdalan şəhərində ümumi uzunluğu 5,4 km olan Nizami, Hacı Zeynalabdin Tağıyev, Səttar Bəhlulzadə və Qalubiyyə küçələrinin əsaslı təmiri məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulan Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3 milyon manat ayrılıb. Abşeron rayon icra hakimiyyəti başçısının Xırdalan şəhər icra nümayəndəsi Rafiq Yusupov bildirdi ki, şəhərin əsas küçələrində bardürlər yenilənir. Qazıntı olan ərazilərdə işlər yekunlaşdıqdan sonra yollar asfaltlanacaq. Ekologiya Nazirliyinin rəyinə əsasən ağacların müəyyən hissəsi yeri dəyişdirilir və yolun genişləndirilməsi aparılır hal-hazırda. Qaz xəttidir, su xəttidir, kanalizasiya xəttidir. Onların yenidən qurulmasına görə bütün qazıntı işləri aparılır. Onların qazıntısından sonra Heydər Əliyev prospektində asfaltlama işləri davam etdiriləcəkdir. Görülən işlər sakinlərin də ürəyincədir. Əvvəl yollarımız çox narahat idi, yəni gediş-gəliş çox çətin idi. İndi sağ olsun Prezidentimizin sayəsində yollarımızı düzəldirlər, təşəkkürlər. Yəni ki, yəqin ki, indən sonra rahat gedib gələr. Yəni belə bir asfalt çəkilir, rahatlıq baxımından. Avtomobillər rahat gedib gələcək, siz rahat gedib gələcəksiniz. Bəli. Yəni, bu bir vətəndaş olaraq sizi sevindirir yəni. Əlbəttə ki, sevindirir. İndən sonra uşaqlarımız, özümüz yəqin ki, palçığa batmayacaq, rahat gedib gələcək. Mən 30 ildir Xırdalanda yaşayıram. Mən sözün düzünü deyirəm ki, Allah köməkləri olsun, başda cənab prezident olmaqla Xırdalan şəhərində hələ belə asfalt örtüyü vurulmamışdır. Maşınlar sınırdı, uşaqlar məktəbə gedə bilmirdi, bağçaya gedə bilmirdi, yağış yağırdı, göl olurdu, palçıq olurdu. Vallahi. İndiki vəziyyət sizi sevindirir. Hamıya ürək açandı, Allah köməyiniz olsun. Bildirildi ki, adı çəkilən küçələrdə asfaltlanma işləri yaxın 2 ay ərzində yekunlaşdırılacaq. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.